Bugündən Şuşaya turistik səfərlərə start verilib. Hazırda 40 nəfərdən ibarət olan ilk heyət Şuşadadır. Onların arasında əməkdaşımız Loğman Avaz da var. Səfər haqqında ətraflı süjetdə. Artık Şuşaya ilk turist səfərləri start götürüb. Belə ki, insanlar mədəniyyət paytaxtımıza turlarla gələrək bu tarixi zəngin mədəni irsə yaxından baxa və toxuna bilərlər. Bugün Şuşa bir başqa bir abu havadadır, başqa bir ruhdadır. Bugün biz Şuşa ilə nəfəs nəfəsəyik, göz gözəyik, biz bunu hiss edirik, duyuruq iliklərimizəcən. Və nə xoşbəxtdir ki, ilk turistlik səfər olaraq biz də bu komandanın içərisindəyik, bura ziyarət edənlər arasındayıq. Biz həqiqətən bəxtəvər ki, artıq Şuşanın mərkəzində, Şuşaya daha qədəmlərimizi qoya bilirik. Azərbaycan xalqı, Azərbaycan vətəndaşları olaraq daim Şuşaya gələcəyik bundan sonra. 2 və 3 günlük turlar həftədə bir dəfə olmaqla icra ediləcək. Bu zaman Şuşa şəhərində oteldə gecələmək ilə Füzuli şəhərinin mərkəzindəki şəhər dağıntıları, ilk şəhid abidəsinin ziyarəti, Cıdır düzü, Vaqif məqbərəsi, Mehmandarovların evi, Bülbülün ev muzeyi kimi tarixi abidələrlə tanışlıq imkanı təqdim olunur. İki günlük səfərlər zamanı Şuşanın qədim məhəllələrini gəzə, tarixi abidələrini yaxından görə və füsunkar təbiətdən zövq ala bilərsiniz. Avtobusla transfer, oteldə yerləşmə, səhər yeməyi və bələdçi müşayiəti xidməti daxil olmaqla 2 günlük turlar üçün 1 gün gecələmə ilə 215 manat, 3 günlük turlar üçün 2 gün gecələmə ilə 370 manat nəzərdə tutulub.